Azərbaycanda 565 minə yaxın uşaq sosial təminat növləri ilə əhatə olunub. Ailə başçısını itirməyə görə aylıq sosial müavinat və ya əmək pensiyası ödənilənlərin 166 min nəfəri, ünvanlı dövlət sosial yardımı ilə təmin olunan ailələrdəki ailə üzvlərinin 140 minə qədəri uşaqlardır. Eyni zamanda bildiyiniz kimi uşağın anadan olmasına görə verilən bir dəfəli müavinət vardır ki, həmin müavinətin də məbləği yenə də aprel ayının 1-dən etibarən 109 manatdan artırılarak 200 manata çatdırılmışdır. İl ərzində 130 min yeni doğulan uşağa bu müavinət təyin edilərək ödənilir. Hazırda həmin müavinətin təyin olunmasının avtomatlaşdırılması istiqamətində işlər aparılır. Hesab edirəm ki, cari ayın içərisində həmin müavinət tam elektronlaşacaq və ondan ötürü vətəndaşlara hər hansısa bir idarə müəssisə təşkilata müraciət edib sənəd əldə etməyə ehtiyac qalmayacaq. Eyni zamanda 5-dən çox uşağı olan analara müavinət ödənilir ki, həmin müavinətin məbləği aprel ayının 1-dən etibarən artırılaraq 33 manatdan 55 manata çatdırılmışdır. Bununla bərabər dövlət başçısının təqdim etdiyi və vətəndaş rifahının təminatı sahəsində addımların atılmasını təmin edən sosial islahatlar paketinin tərkib hissəsi kimi uşaqlara yönələn sosial ödənişlər də ciddi şəkildə artırılıb. 70 minə yaxın sağlam imkanları məhdud 18 yaşındakı uşaqlara dövlət tərəfindən sosial müavinət təyin edilərək ödənilir ki, o müavinətində məbləği aprel ayının 1-dən etibarən artırılaraq 82 manatdan 150 manata çatdırılmışdır. Eyni zamanda aprel ayında Cənab Prezident tərəfindən yeni təqaüd növü təsis edilmişdir ki, bu da sağlam imkanları məhdud uşaqlara qulluq edən şəxslərədir ki, yəni həmin o uşaqlara artıq aylıq əsaslarla 200 manat pul ödənilir. 150 manat uşaqların özlərinə görə, sağlam imkanları məhdudluğuna görə, 50 manat isə onun qanun nümayəndəsinə həmin uşaqlara qulluq etdiyinə görə. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi Babək Hüseynov onda bildirdi ki, şəhid ailələrinin müharibə səbəbi ilə əlaqədar əlilliyi olanların, Çernobıl qəzası ilə əlaqədar 1 və 2-ci dərəcə əlilliyi olan valideynlərin, müddətli həqiqi hərbi xidmət qulluqçularının, o cümlədən az təminatlı ailələrin 1 yaşa dək və valideyni itirmiş sağlamlıq imkanları məhdud 92 mindən çox uşağın sosial müdafiəsi üçün aylıq sosial müavinət verilir.